Salam, hər vaxtınız xeyir olsun. Yaşat düşərgəsinin sonuncu günündən sizi xoş əhval ruhiyə ilə salamlayıram. Təbii ki, xoş əhval ruhiyədə olmağımızın əsas səbəblərindən biri də odur ki, bizim bütün günümüz uşaqlarla keçir. Onların üzündəki o xoş təbəssüm, istirahətdən zövq alma eşqi bizi də işləməyə, bizi də onlarla bir yerdə olmağa daha da ruhlandırır, həvəsləndirir. İstəyirəm ki, elə düşərgədə olan son hadisələr, son proseslər barədə bizə ətraflı məlumatı müsahibim Asan Xidmətin mətbuat, iş və kommunikasiyalar sektorunun müdürü Mehdi Məmməli versin. Salam bir daha, buyurun, söz sizdədir. Günay xanım, bir daha hər vaxtınız xeyir olsun. Bəli, doğru vurğuladınız. Üçüncü yaşat düşərgəsinin birinci həftəsinin bugün yekun vurulacaq. Birazdan, bir neçə saat sonra bizim iştirakçılarımıza yaşat fondu tərəfindən onların burada iştirakçılarına dair sertifikatlar təqdim olunacaq. Mən xüsusi bir məqamı qeyd etmək istərdim ki, bugünlər biz xüsusi bir əlamətdar hadisə ərəfəsindəyik. Azərbaycan mediası, Azərbaycan mətbuatı 148 yaşını qeyd edir. Mən bu münasibətlə ASTV Xəbərin bütün kollektivini, Azərbaycan televiziyasının heyətini, o cümlədən Azərbaycan mediasının inkişafında olan hər kəs ürəkdən təbrik edirəm. Əminəm və ümidvaram ki, Azərbaycan mediası, Azərbaycan jurnalistikası bundan sonra daim ölkəmizin sevinç, xoş xəbərlərini çatdıracaq. Elə bu əlamətdar hadisə münasibəti ilə bizim yaşat düşərgəsinin iştirakçılarının və vətən əmanətlərinin sizə özünə məxsus xüsusi təbrik mesajı var. Təşəkkür edirik xoş sözləriniz üçün. Mən artıq kadrlardan görürəm ki, uşaqların əlində müxtəlif yazılar, müxtəlif atributlar var. İstəyirəm ki, onlara yaxınlaşma operatorumuzdan xahiş edəcəm ki, o anları çəksin və burada onların əllərində bir yazılar var. İstəyirəm onu sizin və tamaşaçıların diqqətinə çatdırım. Uşaqlar, birazdan ASTV-də canlı efirdəyik. Bəli, bu mənim düşərgəyə gəldiyim gündən etibarən ən çox işlətdiyim cümlədir ki, uşaqlar canlı efirə çıxırıq. Uşaqlar birazdan ASTV-dəyik. Müsahibə hamısını görünür ki, onların heç birinin diqqətindən yayınmayıb. Günay, sevinç, bu isə mən onların qələmindən mənəm və hətta mənim mikrofonumu belə unutmayıblar. Təşəkkür edirəm onlara. Bu isə kameradır və Alik əmi. Bu isə bizim operatorumuz Allahverdi Məmmədova bir mesajdır. Təşəkkür edirik onlara və mən burada bir ASTV logosu görürəm. Salam, bu nədir? Salam, bu ASTV-nin logosudur və mən sizə bunu hədiyə etmək istəyirəm. Təşəkkür edirəm bu gözəl hədiyə üçün. Görünür ki, uşaqlarımız asidə vaxtlarında bizi unutmayıblar və bizim üçün belə bir şey hazırlayıblar. Mən də və bütün komanda olaraq bizim üçün çox xoşdur ki, uşaqların qəlbində belə bir sevincə, belə bir sevgiyə şahid ola bilmişik. Şəhid övladlarının, şəhid əmanətlərinin az da olsa ürəyini, qəlbini qazana bilmişiksə, nə xoş mənə. Mən də balaca fidanlarımızın təbriklərinə qoşuluram. Bütün media işçilərini, bütün media əməkdaşlarını təbrik edirəm və iş fəaliyyətlərində uğurlar arzulayıram. Və hələlik bizdən bu qədər xoş əhval-ruhiyyə ilə, xoş təbəssümlə yenidən sözü sizə ötürürəm. Buyurun.